Selamun Aleyküm, əziz və dəyərli Attar Qaleri izləyicilərimiz. Sizə çox möhtəşəm bir dənə ətir təqdim eləyəcəm Allahın izni. Həqiqətən də bu ətirin qoxusuna mən baxdım. Çox mükəmməl bir qoxuya sahib olan Parfum de Marly'dən Altahir ətridir ki, çox mükəmməl qoxuya sahibdir həqiqətən. Yəni İndi hal-hazırda mən bu videonu çəkirəm deyənə elə insanlar var ki, fikirləşər ki, yəni fikirləşərlər ki, misal üçün reklam xatirinə, misal üçün bu belə deyək də ətir düzəldilir. Yox, həqiqətən bu ətir, yəni mənim o qədər xoşuma gəldi ki, bu ətirdən özümə nə az nə çox 100 millillik qabda düzəldirəm Allahın izni ilə. Özdə mən sizə bir dənə də məsələni nəzərinizə çatdırım ki, əziz müştərilər. Gəlib bizdən ətir alanda xahiş edirəm. Elə bil ki, ətir satıcılarına, bizim satıcılara da, Attar Qalerinin işçilərinə deməyin ki, misal üçün 50 qram qat, nə bilim 50% qat, 60% qat ətri, nə bilim yağlılıq dərəcəsi çox olsun. Biz əgər burada dayanmışıqsa, biz bilirik ki, hansı ətri neçə faiz qatmaq lazımdır. Ümumilikdə mən belə deyək də çox ətirləri 40-ın 60-a, yəni qatmağın tərəfindəyəm Allahın izni ilə. İndi hal-hazırda bu Parfum de Marly Altahir ətrini də 40% ətir, 60% də parfum. Yəni 40 qram bu ətirdən Parfum de Marly Altahir ətrindən 40 qram. Qatılıq da ki, çox mükəmməldir. Əslində bu ətir üçün 40 qram da çoxdur. 40 qram da çoxdur. Amma mənim xoşum gəlir ki, ətirin elə 40-ın 60 olmağı yaxşıdır da. Qalıcılığında da problem yaranmır. Çox möhtəşəm olur. Kim istəsə bizim Attar Qalerinin hər 4 filialından bu gözəl qoxuya sahib olan ətirdən Allahın izni ilə nə edə bilər, əldə edə bilər. Bax, 20 qram, 20 qram. Bu oldu 40 qram. 40 qram ətri vurduq, əlavə elədik qaba. Bu da 60 qram da parfum. Yəni ən azından bu ətri gəlib bizim mağazalardan qoxusuna baxa bilərsiniz. Yəni almasınız da bu ətirin qoxusuna baxa bilərsiniz. Yəni mən ümumilikdə mən gedən ətirləri reklam eləyirəm. Nəyə görə? Çünki özümə rəva bildiyimi, yəni reklam eləyirəm. Elə insan var ki, o getməyən, turşumuş ətirləri reklam eləyir ki, satsın, satılsın. Amma mən Allaha həmd olsun ki, yəni satılan ətri yəni təqdim eləyirəm. Müştəriləri maarifləndirirəm ki, bu ətirdən alıb nə eləsinlər, Allahın izni ilə istifadə eləsinlər. Həmçinin bu 100 milli flakonun da topdan satışı, ümumilikdə bütün flakonların topdan satışı bizim mağazada, yəni bizim filiallarda topdan satışı həyata keçirilir. Bu flakonlardan da gəlib bizim mağazadan, bizim filiallardan əldə edə bilərsiniz. Baxın. Flakonun da vuruşu, püskürtməsi çox mükəmməldir. Allah sizdən razı olsun. Əssəlamu aleykum və rəhmətullahi və barakatuhu.